On ən qəddar manyak qatillər. Dünyada hər saniyədə bir cinayət törədilir. Lakin bu canilərin heç də hamısının adı tarixə düşmür. Sizə adları tarixə düşmüş 10 ən qəddar manyakın siyahısını təqdim edirik. Jeffrey Dahmer 17 nəfər kişinin və oğlan uşağının qətlində təqsirləndirilib. Onun cinayətləri arasında hannibalizm, zorlama və nekrofiliya əsas yer tutur. İlk qətlini 1978-ci ildə 18 yaşı olanda törədib. O, ömürlük həbs cəzasına məhkum olunsa da, 1994-cü ildə həbsxanada digər məhkumlar tərəfindən döyülərək öldürülüb. Albert Fish Onun cinayət tarixçəsində ən azı 100-ə yaxın təcavüz hadisəsi yer tutub. 5 nəfərin ölümündə təqsirləndirilsə də, 3-ünü sübut etmək mümkün olub. Bundan başqa o, Hannibal olduğunu da etiraf edib. Albert Fish 1934-cü ildə edam olunub. George Joachim Kroll Alman qatili və Hannibal Digər adı Adam Yiyən Duisburg idi. O, 8 qətl üzrə günahlandırılmışdır. Ancaq özü 14 qətl törətdiyini boynuna aldı. O, deyə edirdi ki, qurbanlarının ətini sadəcə yeməyə qənaət etmək üçün yeyirdi. O, ömürlük həbs cəzasına məhkum edildi. Lakin 1991-ci ildə Reinbach həbsxanasında ürək tutmasından öldü. John Wayne 1972-1978-ci illər arasında John Wayne ən azı 33 yeniyetmə və gəncə hücum etmiş və qətlə yetirmişdi. O gəncləri birinci fokus göstərmək bəhanəsi ilə tovlayıb əllərini bağlayır, sonra isə onları kəndirlə boğurdu. Cinayətdən sonra qurbanlarının meyidini ya çaya atır, ya da öz bağında bastırırdı. John Wayne 1994-cü ildə edam edilmişdir. John George Haig Silsilə qətillər törədən bu manyak London vampiri və kislata vannası qatili kimi də tanınır. 1940-cı illərdə 6 qətil hadisəsinə görə mühakimə olunmuşdur. O qətil törətdikdən sonra cəsədləri itirmək üçün kislata vannasından istifadə edirdi. Amma yenə də məhkəmə zamanı bəzi sübutlar qalmışdır. 10 avqust 1949-cu ildə edam olundu. Richard Trenton O bir ay ərzində 8 nəfəri öldürməyə görə günahlandırılırdı. Onu Sakramentolu vampir adlandırırdılar. Ona görə ki, o öz qurbanlarının qanını içirdi. Məhkəmə onu ölüm cəzasına məhkum etdi. Lakin 1980-ci ildə həddindən artıq dərman qəbul etməklə özünü öldürdü. Jill Deres O qətl törətməyə başlamazdan əvvəl Janna Darkın ordusunda kapitan rütbəsinə qədər yüksəlmişdi. Qeyd edək ki, o həm kapitan rütbəsi, həm də uşaq qatili adını qazanmışdı. Sağ qalmış şahidlərin sözlərinə görə o, göy göz və açıq rəngli saçları olan oğlan uşaqlarını tovlayıb öz evinə aparır, orada isə əzab verərək öldürürdü. Gilles de Reis 1440-cı ildə edam edilmişdir. Dennis Rader 1945-ci ildə Amerikada anadan olmuşdur. 1974-cü ildən 1991-ci ilə kimi 10 nəfəri qətlə yetirmişdir. O qurbanlarını öldürməmişdən əvvəl bağlayır və onlara əzab verirdi. Sonralar isə qətli necə törətdiyi barədə məlumatları polisə və qəzetlərə göndərirdi. Hal-hazırda isə o, Eldorado həbsxanasında ömürlük həbs cəzasını çəkir. Andrey Chikatilo Qətillərin əksəriyyətini Rostov vilayətində törətdiyinə görə Rostovlu qəssab adı ilə tarixə düşüb. 1978-ci ildən 1990-cı ilə kimi 53 qadın və uşağı qətlə yetirib. Onun cinayətlərinə görə 10 günahsız adam həbs olunub. 1994-cü ildə tarixin ən qəddar manyakı güllələnmə ilə edam edilib. Theodore Bundy Amerikalı qatil və təcavüzkar
1974-1978-ci illər arasında bir çox qadını qaçıraraq qətlə yetirib. 10 illik istintaqdan sonra o, 30 nəfəri öldürdüyünü boynuna alsa da, real qurbanların sayı bundan xeyli çox olub. 1989-cu ildə elektrik stulunda edam olunub.